Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır. Daxili İşlər Naziri Ramil Usubov cənablarına hamınızdan təşəkkür edirəm, hamınıza böyük minnətdarlığımı bildirirəm qabaqcadan ki, mənim bu izahat xarakterli söhbətimi axıra qədər dinləyəsiniz, bir nəticə çıxardıb rəy verəsiniz. Elə də Azərbaycan Respublikasının mərd oğullarına, qeyrətli oğullarına, ondan sonra necə deyərlər, hər birinizdən təşəkkür edirəm, xahiş edirəm ki, mənim bu izahat söhbətimi sizlər də hamı nəzərə alasın, düzgün şəkildə qiymətləndirəsiniz. Mən Sıraqəddin Cabbarov yoldaşdan şikayətçi olmuşam dəfələrlə. Sıraqəddin Cabbarov satırların icra başçısıdır. Bunu bir daha vurğulayıram ki, Sıraqəddin Cabbarov məni həbs elətdirmişdi fevralın 2-sinə qədər. Bu da öz yerində 15 dəqiqə. Sıraqəddin Cabbarovdan mən demişdim ki, satırların idman kompleksində fahişəxana işlədir. Ərəblərə qadın satır. Başqa rayonlardan, şəhərlərdən, gözə görkəmli, gözəl gözçək bətə əxlaqsız deyək ki, yuvasına xanımları yığıb burada əxlaqsız xana işlədir. Bunu Sıraqəddin Cabbarov eşitdən sonra məni 15 qədər həbs elətdirdi. Yəni, Sıraqəddin Cabbarov vəzifəsində suiqəstdən istifadə edir. Bu göz qabağındadır. Sıraqəddin Cabbarov, yəni, o bir məsələ seçdi, balıq başdan eylənər, getişi ilə məşğul. Sənə sözü heç kəs fikir verən deyil. Bu Sıraqəddin Cabbarov bunu vurgulamışdı öz mənə. Nə qədər vurgulasa da Sıraqəddin Cabbarov yoldaş, axırda o balıq məsələsi elə bir nəticə gətdi, çıxartdı ki, Satır rayonu Dədə Qorqud kəndinin orta məktəbi, yəni Əlimərdan Vəliyev adına olan orta məktəbində, üzr istəyirəm hər birinizdən ayrı-ayrıcılıqda, məktəbin direktoru Əliyev Əhmədağa müəllimdə bu işdən xəbəri olub, 2 ilə qədər yaxındır ki, xəbəri var, gizlətmişdir. 8-ci sinif tələbəsini kəndimizin, yəni Dədə Qorqud kəndinin o axmaq, ondan sonra zibilli qəşən uşaqlar var ki, 20 yaşa qədər həmin az yaşlı məktəb tələbəsini üzr istəyirəm ifadəmə görə seksi zorakılığa məruz qoyublar 15 nəfər, bir dənə körpə evladı, oğlan uşağını özdə. Bununla bağlı cəza çəkən şəxsin, körpə evladının valideynləri və qohumları rəsmi şəkildə satdıran polis şöbəsinə müraciət bildiriblər. Elə də 102 xidmətlərinə müraciət ediblər. Onların xeyrinə çalışmırlar, dövlət qurum işçiləri. Cəza verən 15 nəfər şəxslər hamısı öz ailələrinin yanındadırlar. Heç biri cinayətə cəlb olunmayıblar. Öz keyfi damaqlarındadırlar, belə desin. Mən Azərbaycan prezidentinin, Respublikamızın baş prokuroru Zakir Qalalovdan xahiş edirəm ki, cəzalı şəxslərin hamısı öz cəzasına çatsın. Azərbaycan Respublikasının cinayət məcəllələrinin 149-cu maddəsini nəzərdə tutaraq, cəzalı həmin 15 nəfər cəzalı şəxsləri həm 149-cu maddə ilə də cəzaya cəlb etsinlər. Satdıranın prokurorluğu və yaxud məhkəməsi tərəfindən göstəriş verilsin. Sizlər tərəfindən. Tab bu qədər də bir abırçılıq olmaz. Biz evladlarımızı ücreta belə getsə, məktəbə qoymayacaq ki, yemək ki, yəni bu nə bir abırçılıqdır. Bu, bəzi gələcəkdə gənclərimizə, cənab prezidentimiz və bizim sevimli xalqımız, sevimli prokurorumuz örnək olmalıdır ki, bir daha gələcəkdə beləcə axmaqlıqlara yol atmasınlar, axmaqlıqlara yol verilməsin. Xahiş edirəm, düzgün şəkildə qiymətləndirib bizə köməklə gələsiniz. Diqqətinizə görə sağ olun, salamat qalın. Allah amanında. Biz sizlərdən xoş münasibətli cavab gözləyirik.